Rusiyanın Sankt-Peterburq şəhərində Azərbaycan Milli Mədəni Muxtariyyətinin xətti ilə Cumhuriyyətimizin 100 illik yubileyi təntənə ilə qeyd olunub. Sankt-Peterburqdan Füzuli Cavazadə və Əfqan Əhmədovun çəkdikləri süjeti sizə təqdim edirik. Yubiley tədbiri Şərqin dahi şairi Nizami Gəncəvinin adını daşıyan parkda, abdəsi önündə keçirilib. Aparıcılar Füzuli Cavazadə və Fatimə Nəzirli tədbiri açıq elan edəndən sonra Rusiyanın və Azərbaycanın dövlət himləri səslənib. İlk olaraq söz Azərbaycan Milli Mədəni Muxtariyyətinin sədri Vaqif Məmişovun adından danışmaq üçün Azərbaycan Diasporunun Gənclər Təşkilatının sədr müavini Elman Manafova verilib. Məruzəçi Vaqif Məmişovun bayram təbriklərini tədbir iştirakçılarına çatdırıb. Sonra dahi Nizaminin abidəsi önünə təzə tər çiçək dəstələri qoyulub. Sankt-Peterburq şəhərində 25 ildən çoxdur ki, fəaliyyət göstərən Çinar Xoreografik Rəqs qrupunun çıxışı tədbirə əlavə şən ovqat qatıb. Bayram tədbiri ilə əlaqədar olaraq Azərbaycandan bu şəhərə təşrif buyuran Azərbaycan Beynəlxalq Diaspora Təşkilatının sədri İsmail Ağayev soydaşlarımızı təbrik edib. Füzuli Cavadzadənin ifasında Məmməd Arasın Azərbaycan şeiri insanların qəlbini riqqətə gətirib. Sarılayam 70 vulkan, sarılayam, ayağa dur, ayağa dur Azərbaycan, sarılayam, heç qalsın Azərbaycan uçaq. Rusiyanın Sankt-Peterburq şəhərində yaşayan Azərbaycanlı balacalar Rusiya-Azərbaycan dilində vətənpərvərlik şeirləri söyləyir. Bugün Sankt-Peterburq şəhərində dahi Azərbaycan şairi Nizami Gəncəvinin adını daşıyan bu parkda, bu abidənin qarşısında belə gözəl bir tədbiri təşkilatçılığında Beynəlxalq Diaspor Mərkəzi ilə birlikdə Azərbaycan Diasporunun burada aktivlərinə, fəallarına, Sankt-Peterburqda Azərbaycan ictimaiyyətinə böyük təşəkkürümü bildirirəm. Nizami parkına yığışmışıq. Bizim bütün amyerlərimiz buradadır, gənclərimiz buradadır. Biz hər il bu tədbirlərdə iştirak eləyirik. Sonrakı çıxışlarda da Azərbaycan Cumhuriyyəti və onun qurucuları haqqında məlumat verilib, vətəni tərənnüm edən mahnılar ifa olunub. Çıxışların sonunda Çinar rəqs qrupunun bədii rəhbəri Xeyrənsə Mirzəyeva hamının yalı rəqsinə dəvət edib. Tədbirin sonunda dahi müğənnimiz Müslüm Maqamayevin ifasında Azərbaycan mahnısı səsləndirilib, xatirə şəkilləri çəkdirilib və rəngli şarlar səmaya buraxılıb.